Erməni təxribatı zamanı Ağcabəddə ziyan dəyən 35 subartezyan quyusu təmir olunaraq istifadəyə verilib. Həmçinin cari ildə əlavə olaraq rayonda 30 yeni quyu qazılır ki, bunlardan 16-sı istifadəyə verilib, 14-ündə isə tamamlanma işləri görülür. Hər bir quyu transformator yarımstansiyası ilə təmin edilib. Aparılan təmir işlər zamanı nasazlıqlar aradan qaldırılıb və suyun fasiləsiz verilməsi bərpa olunub. Ağcabəddə rayon subartezyan quyuları istismar idarəsi 995 quyu ya xidmət edir ki, bu da demək olar ki 30.400 hektar torpaq sahəsidir. Və bizdə qazılan quyular hər birinin qarşısında 30-40 hektar torpaq sahəsi vardır ki, bu quyular da demək olar ki qazılanda hər biri 150 metr dərinlikdə qazılır və bunların da su vermə qabiliyyəti əsasən bir saniyədə 33 litr olur ki, bu da hesablayanda həmin torpaq sayısına kifayət qədər qane edir. Fermerlər subartezyan quyularından səmərəli faydalandıqlarını bildirirlər. Uzun illərdir təsərrüfatla məşğul olan sakinlər qeyd edir ki, quyulardan götürülən su hesabına bu il pambıq bitkisini 4 dəfə suvara biliblər. Suarma işləri biz əsasən subartezyan quyularından sahələrin suarılmasında istifadə edirik. Bizim kəndin ərazisində 17 artisan subartezyan quyusu var. Onun ikisi içməli su əhalinin istifadəsində verilib, 15-i isə təsərrüfatların suarılmasında. Hal-hazırda taxıl əhmişik sahələrimizdə, onu da müəyyən bir hissəsini suarmışıq, müəyyən bir hissəsi qalıb. Allah qoysa bu artsın bərpa olunub, işə vurulandan sonra qalan hissəsində suaracaq. Bizim təsərrüfatda 2 hektar 80 sot yerimiz var, mənim özümə aid olan. Onlar da biraz çətinlik çəkirdi su almasında. Son illərdə 2 il, 3 il bundan qabaq sular xeyli aşağı yemişdi. Bunun nəticəsində artesanlarda su azalmışdı. Bununla əlaqədar yeni artesanlar qazılar bizdə. İndi biz inşallah onlardan istifadə edəcəyik. Quyularda baş verə biləcək nasazlıqların aradan qaldırılması işləri çərçivəsində nasosların və qurğuların təmiri isə rayonda fəaliyyət göstərən Şərəfxanlı istismar sahəsində yerinə yetirilir. Burada işimiz ondan ibarətdir ki, müharibə dövründə bizim işimiz dayanmadı, öz işimizi davam elədik, burada işlədik, günə 3-4 motoru gəlir, burada yığılıb, təhvil yola salıb gedirik, quyuları salınırıq qurulara. İşimiz də budur, burada da yoxluyuq, burada. Burada da yoxluyuq. Əsas məqsəd quyuların fasiləsiz su vurmasını təmin etməkdir. Yeni 30 quyu istifadəyə verildikdən sonra rayon üzrə quyuların sayı 1025-ə çatdırılacaq. Həmçinin bu 30 quyu hesabına 1000 hektardan çox əkin sahəsinin suvarılması daha da yaxşılaşacaq.